Salam dəyərli YouTube kanalı izləyicilərimiz. Bu gün sizlərə Masazır kəsəbəsində əsas yoldan 350 metr məsafədə yerləşən bax belə gözəl şəxsi tikili 4 sot torpaq sahəsində inşa olunmuş şəxsi tikili, kürsülü, 6 zirzəmli 7 otaqlı belə geniş bir evimizi sizlərə təqdim edirik. Evimiz 14-ün 12 metrəyədir. Ümumi yaşayış sahəsi 250 kvadratdır. Artıqdır. Bax həyəti belə ağlay daşla döşənilibdir. Həyətində əlavə olaraq əldamı boş torpaq sahəsi də mövcuddur. Yaşıllıq üçün əlavə bir yer ayrılıbdır. Bax belə yay çardağı mövcuddur. Diqqətinizə çatdırım ki, əziz izləyicilərimiz, evimiz 95-ci ildən tikilən bir evdir. Tam sahibi tərəfindən tikilib Hal-hazırda yaşayışlı bir evdir. Qiyməti ilə irəliləyən dəqiqələrdə sizi yaxından tanış edəcəm. Evimiz xərç tələb edir. Evimizə yenidən təmirə ehtiyacı var. Kanala abunə olmağınızı, videonu bəyənib like eləməyi unutmayın ki, yeni videolarımızdan xəbərdar olasınız. Bu evimizin həyətin giriş hissəsidir. Yolu açılır. Mən indi evin içini sizlərə yaxından tanış edim, əziz izləyicilərimiz. Evimizin giriş hissəsində bax belə bir dəhliz var. Döşəmə laminatdır. Divarlar bütün otaq ev gözəl divar kağızı ilə əhatə olunub, amma yenidən təmirə ehtiyacı var evin. Bu evimizin 50 kvadratmetrlik bax belə bir gözəl Bu da bu nov otağıdır əziz izləyicilərimiz. Belə gözəl TV stend fiqurlar yığılıb evimizdə. Sövlə təmir olunub. Nə daha çox səyahət edirsiniz. Otaqlarımızın bəziləri giriş hissəsi evin üz hissəsi təmirə ehtiyacı var. Baxın əziz izləyicilərimiz. Salonumuz çox genişdir. Yenə xatırladım ki, onun sizlərdə evimiz tam şəxsi tikilidir. Bu evimizin mətbəx otağıdır, əziz izləyicilərimiz. 16 kvadratdan çox sahəsi mövcuddur. Mətbəx mebeli dəyərlidir və bahalıdır. Evimizin istilik sistemi kombi sistemidir. Hal-hazırda işlək vəziyyətdədir. Bu evimizin aşağı mərtəbədə olan bax belə bir gözəl bir 14 kvadratlıq yataq otağıdır əziz izləyicilərimiz. Baxın, bura təmirlidir hal-hazırda. 1-ci mərtəbədə bir böyük qonaq otağı, mətbəx, sanitar qovşaq, giriş pilləkən və bir otaqdan ibarətdir. Bu evimizin sanitar qovşaq hissəsi də əziz izləyicilərimiz. Sanitar qovşaqlarımız Hamam otağı sanitar qovşağı ayrı ayırılıqlıqdadır. Evimiz köhnə tikilidir. Mən sizə indi indi isə ikinci mərtəbəni yaxından tanış edim. Bu evimizin ikinci mərtəbəsidir. İkinci mərtəbədə 5 yataq otağı, böyük bir dəhliz 150 kvadrat metr sahədən ibarətdir. Bu evimizin birinci yataq otağıdır. 18 kvadrat sahəsi var. Çox böyükdür. 2-ci mərtəbədə otaqların 50 faizi tikdir. Buyurun. 35 kvadratmetrlik bax belə bir geniş yataq otağıdır əziz izləyicilərimiz. Çox genişdir. Evimiz ümumiyyətdə, ümilikdə 300 kvadratmetr yaşayış sahəsindən, 7 otaqdan ibarətdir. 2 mərtəbəlidir. Bu evimizin e, balkon hissəsidir, əziz izləyicilərimiz. 3-cü 16 kvadrat metrlə ibarət yataq otağımızdır bu bizim. Diqqətinizə çatdırım ki, əziz izləyicilərimiz, evimizin sənəti çıxarış kupçadır. Tam mülk xüsusi mülkiyyətdir, ipotekiya tam yararlı olan bir sənəddir, notariyal qaydada alqısdığa yararlı bir sənəddir. Ev çox genişdir, əziz izləyicilərimiz. Bu evimizin digər 16 kvadratmetrlik 4-cü yataq otağıdır, əziz izləyicilərimiz. Üst mərtəbədə olan evimiz bütünlükdə kombi sistemidir, istiliyi, qaz, su, işıq daimidir. Sayğazları var, işləyicdir. Kanalizasiya mərkəzi kanalizasiya sistemidir. Bu ticar bir 18 kvadratlıq, digər bir yataq otağımızdır, əziz izləyicilərimiz. Bu da həmçinin çox genişdir. Əziz izləyicilərimiz, bu evimizin qiyməti 120 min manatdan satışa çıxıb. Real alıcılara qiymətlə danışıb endirmək mümkündür. Bu evlə maraqlanmaq isteyenlər videonun sol küncündəki nömrə ilə əlaqə saxlayıb maraqlana bilərlər. Diqqətiniz və izlədiyiniz üçün sizlərə təşəkkür edirik.